Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyi tikintidə təhlükəsizliyin təmin olunması istiqamətində üzərinə düşən işlərin icrasını davam etdirir. Abşeron rayonu Xırdalan şəhərində yerləşən Avpark yaşayış kompleksinin sakinlərinin şikayəti əsasında Fövqəladə Hallar Nazirliyinin nümayəndələrinin iştirakı ilə əraziyə baxış keçirilib. Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyi tərəfindən həyata keçirilən tədbirlər nəticəsində qanunsuz tikinti işləri dayandırılıb və ərazi nəzarət götürülüb. Bina sakinleri yaşadıkları binanın zirzəmisində olan tikinti işlerinin birbaşa olarak onların hayatlarına təhlükə yarattığını deyirlər. Bax, bu zirzəmilər burada yaşayan əhaliyə məxsusdur. Qanunun mülküdür. Müqavilə bağlandığından 219 bir müqavilə bağlandığı andan bizim mülkiyyətimizdədir. 1 mart tarixində biz AF inşaata məktub göndərmişik ki, orada tikintiləri dayandırsın. İstəyim odur ki, tikintilər dayandırılsın. Əgər doğrudan da burada iş fəaliyyət göstərən adamlar varsa, onlar AF-da verdiyi pulları alsın, gəlib burada sakinlərlə bir mütənasib dil tapsınlar, müqavilə bağlasınlar. Müqavilə bağlandıqdan sonra müqavilə müvəqqəti istifadəyə vermək hüquqları var sakinlərin. Ərazidə çəkiliş apardığımız zaman obyekt sahibi dəfələrlə işimizə mani olmaq istəsə də, biz onun da fikirlərini öyrənmək qərarına gəldik. Lakin müxtəlif yollarla boyun qaçıraraq müsahibə verməkdən imtina etdi. Hətta işimizi icra etdiyimiz halda bizə təzyiqlər göstərməkdən də çəkinmədi. Uşaqlar orada oynayırlar, orada kafel vırılacaq, orada meklaf vırılır. İnsanlar üçün ancaq orada insanlar üçün keyfiyyət var orada. Başqa bir şey yoxdur orada. Yəni Eyvan görürsünüz ki, artık uçmak tehlikesi. Uçmak tehlikesi yok yoktu orada. Uçmak tehlikesi yoktu. Yoktu. Yoktu öyle bir şey. Orada öyle bir şey yoktu. Ha yersin ya ben oranı. Geri kanunlu diyor orada. Burada geri kanunlu bir şey yoktu. Nazirliği tarafından araziye bakış geçirilir. Araziye bakış verilir. Yerden siz söküp devam edin. Nazirliği tarafından bu dakika halıca görülen iş. Nazirliği tarafından verilen senet üzerinde belgeleştirme işleri var orada. Hemen o işler görülüyorsan demir belgeleştirme verir bize. Biz de o işleri görüyoruz. Çok target doğru. Lakin sahibkar bir müddətdən sonra müsahibə verməyə razılığına gəlib, müxtəlif yollarla özünə haqq qazandırmağa çalışdı. O, bu tikintinin sakinlərə heç bir narahatlıq yaratmadığını deyir. Ya gördün ki, bu dəmir bu günlər hal-hazırda. Burada o, həmin konstruksiya verilib ki, bu möhkəmləmə işi geçsin burada. Ama bugün görülən iş budur. Görürsünüz de, görürsünüz bunu. Bunu görürsünüz. Ama budur. Bu burada var, qalan da oradadır. Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyinin Dövlət Tikinti Müfəttişliyinin Baş Məsləhətçi Müfəttişi Fərid Süleymanlı bildirdi ki, vətəndaşların kütləvi şikayəti əsasında hadisə yerinə dəfələrlə baxış keçirilsə də, lakin gecə saatlarında obyekt sahibi tikinti işlərini davam etdirib. Vətəndaşların dəfələrlə şikayəti, kollektiv şikayətlərinə əlaqədar olaraq hadisə yerinə baxış keçirilmiş. AF yaşayış massivində, AF kompleksi sayılan binada, binanın zirzəmisində pəncərə oyuqları, qapı oyuqlarına əvəz edilmiş, açılaq sökülərək əvəz edilmişdir. Bununla əlaqədar AF rəhbərliyinə dəfələrlə yazılı formada müraciətlər olunmasına baxmayaraq, hal-hazırda heç bir tədbir görülməmişdir. Hal-hazırda tikinti işləri buna baxmayaraq davam etdirilir. Bununla əlaqədar olan inzibati xətalar məcəlləsinə uyğun olaraq AF rəhbəri məcəlləyə uyğun olaraq cərimələnəcəkdir. Yəni protokol tərtib olunacaqdır. Eyni zamanda rayon icra hakimiyyətinə də bu barədə məlumatlar verilmiş. Amma hal-hazırda işlər davam etdirilir. Məsələdə ittiham olunan AF İnşaat Yaşayış Kompleksindən münasibət öyrənməyə qərarına gəldik. Qurumun mətbuat xidmətinin rəhbəri Kənan Məsdəliyev məsələyə aydınlıq gətirdi. Biz AF İnşaat Əmimimiz olaraq binaların tikintisi və satışı ilə məşğul olduq. Buraya həm binalardakı mənzillər, həm də digər məkanlar daxildir. Şikayət olunan məkanla bağlı onu qeyd edə bilərik ki, biz şirkət olaraq həmin yeri zirzəmi olaraq satmışıq. Alıcının bundan sonra həmin zirzəmini qeyri-yaşayış sahəsi kimi istifadə etməsi, orada əlavə qapı və yaxud da ki, pəncərə açmasının bizə heç bir adəti yoxdur. Və sahibkar həmin adımı müvafiq inzibati orqanlardan, bu halda Fövqəladə Hallar Nazirliyindən müvafiq rəyə alaraq həyata keçir. Bizdə olan məlumata görə həmin sahibkar həmin rəyə alıb və işi də ona görə aparır. Yəni bu məsələdə iki tərəf var və onlar sahibkar və müvafiq orqanlardır. Problem varsa da onlar öz aralarında həll etməlidirlər. AF İnşaat MMC-nin burada tərəf və hədəf kimi göstərməsi doğru saymır. Məsələ ilə bağlı heç bir məsuliyyət daşımadığımızı bildiririk. Ümid edək ki, bu problem sakinlərin xeyrinə öz əlini tapacaq.